Uzun müddətdir Türkiyədə yaşayan müğənni Sevinç Ağaşşirinova Xəzər TV-də yayımlanan Səhər Mərkəzi proqramında Azərbaycandan getməsinin səbəbini açıqlayıb. İfaçı evləndiyi üçün bu addımı attığını bildirib. Başqa bir şəhərə ərə getmişdim, Dubai'da yaşayırdım. Sonra Amerika'ya köçdüm, ancaq oralar ürəyimə yatmadığı üçün Türkiyəyə qayıtdım. Söhbət zamanı İstanbul'da ev sahibi olduğunu deyən Sevincin Bakıdan getməsinə səbəb olan həyat yoldaşından ayrıldığı məlum olub. O bildirib ki, hazırda sevgilisi var və yenidən evlənməyə hazır. Ağaşşirinova Türkiyədə biznesi olduğunu da söyləyib. Türkiyədə həm biznesim var, həm aktrisalıq, həm də müğənnilik edirəm. Əmlak sektoru və ixracatla məşğulam.